Gürcüstan Rusya sərhədindəki Yuxarı Lars keçid məntəqəsi iri həcimli yük maşınlarının keçidi üçün yenidən bağlanıb. Məlumatı Şimali Osetiya Fövqəladə Hallar Baş İdarəsi yayıb. Bildirilib ki, hava şəraitinin kəskin dəyişməsi yük avtomobillərinin keçidini mümkünsüz edib. Qeyd edək ki, Yuxarı Lars Rusiyanın Gürcüstan və Ermənistanla birləşdirən yeganə quru yoldur. Yol bir neçə gün əvvəl də əlverişsiz hava şəraiti ilə əlaqədar bağlanıb. Ermənistanda bu Rusiyanın İrəvana qarşı aksiyası kimi dəyərləndirilib.